1 fevral 2026-cı il kurikulum dərsləri ilə nəzəriyyələr bölməsinə dair ümumi xarakterli sual-cavab prosesinin müzakirəsinin canlı yayımı başlamışdır. Salam müəllimlər, axşamınız xeyir olsun. Axşamınız xeyir müəllim. Axşamınız xeyir müəllim. Axşamınız xeyir müəllim. Hər vaxtınız xeyir olsun müəllim. Axşamınız xeyir olsun. Salam müəllimlər. İlk əvvəl hər birinizi salamlayıram. Axşamlarınız xeyir olsun inşallah. Bizim burada tarix qrupumuzdan və yaxud digər fənlərdən Azərbaycan dilinə qoşulan müəllimlər var. Buna görə də hesab edirəm ki, özümüzü təqdim etməliyik. Bəziləriniz məni tanıyırsınız. Mən həm tarix üzrə təlimçi müəllim Rəhman Polad, həm də eyni zamanda kurikulum üzrə təlimçilik edirəm. Röyalə müəllimə də Azərbaycan dili və kurikulum üzrə təlimçidir. Biz bu günləri bu canlı yayımı təşkil etməkdə məqsədimiz müəllimlərin işə qəbul imtahanına və sertifikasiya imtahanına hazırlaşan müəllimlərə bütün fənlərdən fərqi yoxdur. Azərbaycan dili, tarix, riyaziyyat, biologiya, kimya fərq eləmir. Bütün MİQ və sertifikasiya fənlərinə dair müəllimlərə dəstək məqsədi ilə bir bölmənin ümumi olaraq sual-cavab edilməsi və əsas komponentlərin onların diqqətlərinə çatdırılması ilə bağlıdır ki, müəllimlər bu prosesdən yararlansınlar, özləri üçün müvafiq nəticələr qeyd etsinlər və bunlar daha sonraki addımlarda onların işinə yararsın və yaxud özləri üçün bir strategiya formalaşdırsınlar. Hər birinizə və hər birimizə ümumilikdə bizə xeyirli uğurlu olsun. Bunu arzulayıram sizlərə. Çox sağ olun. Çox sağ olun müəllim. Beləliklə, hörmətli müəllimlər, biz qeyd etmişdik ki, bizim bu müzakirələrimiz nəzəriyyələr bölməsi ilə əlaqədar olacaq. İndi hər birinizdən xahiş edirəm ki, səsləri bağlayasınız. Yəni, burada anarxiya, xaos olmaması üçün səsləri bağlı tutasınız. Hansı ki, biz öz dərslərimizdə necə istifadə etdiyimiz texnikalar var idisə, burada da onun tətbiqini etməyini istəyirəm. İndi bəzi müəllimlər bu barədə məlumatsızdır, bəzi müəllimlər isə məlumatlıdır. Yəni, siz səsləri bağlayırsınız, orada barmaq qaldır, əl qaldır işarəsi var. Hansı müəllim ona müvafiq sualların verilməsini istəyirsə, əlini qaldıracaq, həmin müəllimdən başlayacaq. Mövzularımız nəzəriyyələrlə bağlı olacaq. Gardnerdir, Piagetdir, Vygotskydir, Karl Dweckdir və s. Bunları əhatə etməkdədir. Amma bundan əlavə mən sizlərə bir məqam çatdırmaq istəyirəm, bir məsələni qeyd etmək istəyirəm. Baxın, əlimdə gördüyünüz bu kitab ki var, bu Time'ın 2026-cı il buraxılışıdır. Yəni, biz özümüz də kurikulum hazırlıqlarına başlayarkən dekabr qrupunun müəllimləri bilirlər ki, biz qiymətləndirmə bölməsindən başlamışdıq. Yəni, qiymətləndirmə bölməsindən başladıq, sonra nəzəriyyələr keçdik, sinif idarəçiliyinə keçdik hazırlıqlarımızda. Çünki birinci və ikinci bölmədə daha çox dəyişikliklər var idi. Səbəb bundan ibarətdir ki, biz kitabın çıxmasını gözləyirdik. Kitab çıxdı, hal-hazırda satışdadır və hər biriniz əldə edə bilərsiniz. Çünki bir çox müdavimlər, öz müdavimlərimiz olsun və yaxud digər müdavimlər olsun, bununla bağlı bizə müraciət edirlər ki, müəllim, vəsait olaraq nədən istifadə edək, test olaraq nədən istifadə edək. Time'ın vəsait olaraq artıq kitabı satışdadır. Kitab mağazalarından əldə edə bilərsiniz və yaxud sifariş verə bilərsiniz. Test məsələsinə gəldiniz isə hələ testi hal-hazırda satışda deyil. İnşallah ki, testi də yaxın aylarda biz ümid edirik ki, tezliklə satışa çıxarlar və biz onu əldə edərik. Lakin test olaraq hələ ki, Time'ın keçmiş qüvvədə olan test vəsaitindən istifadə edəcək və bundan əlavə olaraq da biz təbii ki, öz müdavimlərimizə bizim öz testlərimiz var, unikal testlərimiz var, həmin testləri işlətməkdəyik. İndi başlamaq istəyirəm müəllimlərdən birisindən, çünki biz bir qədər danışdıq, ətraflı məlumat verdik dərslər barədə və yaxud müzakirə barədə, kitab barədə. İndi isə keçid etmək istəyirəm nəzəriyyələrlə bağlı, suallarla bağlı. Hansı müəllim könüllü şəkildə nəzəriyyələrlə bağlı suallarımıza cavab vermək istəyər? İlk olaraq Howard Gardner'dan başlayacağım. Hansı müəllim bizə bu barədə köməklik edər? Deməli, bir sıra müəllimlər burada əllərini qaldırıblar. Deməli, mən burada sizlərə məzmunla bağlı sualları ünvanlayacağam. Röyalə müəllimə də bu həmin mövzu ilə bağlı test tapşırıqlarına müəyyən hissələrə çatdıracağım.
Vəfa müəllimə sizdən başlayacağım. Vəfa Hacıyeva. Bəli, Axşamınız xeyir olsun. müəllim. Axşamınız xeyir. Səsim aydın gəlir müəllimə, eşidə bilirsiniz məni? Bəli, müəllim, eşidirəm mən sizi. Aha, lap yaxşı. Müəllimə, zəhmət olmasa qeyd edin. Howard Gardnerin nəzəriyyəsi ümumi olaraq məzmunu nədən ibarətdir? Yəni nədən bəhs edir? Deyir ki, o nəzəriyyənin mahiyyəti nədən ibarətdir? Deyir 8 dənə elə bil o forması var. Hələ 9-cu da mümkündür. Şagirdlər 8 formada öyrənmək xüsusiyyətinə malikdir. Məsələn, musiqi ritmli, məntiqi riyazi, fərd daxili, sonra şəxslər arası, vizual məkan, lingvistik, natural. Zəhmət olmasa. Necə? Bəli, qeyd edin. Bu xüsusiyyətlərdən deyir, hansı şagirdə uyğundursa da, müəllim şagirdi deyir, o elə bil xüsusiyyətlərini öyrəndikdən sonra o formada şagirdlərinə tapşırıq verib, ona öyrətmə metodundan istifadə etməlidir. Yəni biz Vəfa müəllimə, bayaqları adını sadaladığınız məqamlar ki var idi, verbal lingvistik, məntiqi riyazi, şəxslər arası və s. Bu qeyd etdiklərinizdə biz belə bir nəticə hasil edə bilərik, belə bir qənaətə gələ bilərik ki, ümumiyyətlə Gardnerin fəlsəfəsi ona əsaslanır ki, insanların müxtəlif rəngarəng intellektləri var. Yəni kimisi məsələn görsəllikdən, kimisi eşitsəllikdən, kimisi müəyyən rənglərdən, kimisi hərəkətlərdən motivə olunaraq nəyisə yadda saxlayır. Axı Gardner özü də deyirdi ki, biz düşünürük ki, təhsil müəssisəsini bitirən şagirdlərdə uzun müddətli olacaq onların informasiyaları beynində. Amma biz görürük ki, təhsil müəssisəsini bitirdikdən sonra onlarda çox az bir bilik qalır. Buna görə də deyir, 4 ildən sonra deyir, öyrəndikləri yadlarından çıxır gedir. Amma deyir, o 8 elə bil ki, formada hansına uyğun öyrənsələr deyir, o yadlarında qalır. Bəli, onlarda daha uzun müddətli yaddaşa keçəcək. İndi isə xahiş edirəm bu sualları mənim cavablandırın. Deyir ki, bunlar üçün əhval-ruhiyyə və motivasiya əhəmiyyət kəsb eləyir. Hisslər, niyyətlər, motivasiyalar ön plandadır. Bu hansı intellektdə Şəxslər arası. Bəs qeyd edeyim, melodiya, tembr, ton. Bu sadaladıqlarım hansında var idi? Musiqi ritmdə var idi. Bəs qeyd edin, zəhmət olmasa, səsiyazma vasitələri hansı növ intellektə malik şagirdlər üçün dərs materialları hesab olunur? Bəs varsa verbal lingvistikdir. Yox, səsiyazma vasitələri. Vizual. Səsiyazma, o da musiqi ritmli olacaq. Yəni, musiqi ritmli hesab olunur. Tamamilə doğrudur. Bəs qeyd edin, tullanmaq, qaçmaq, bunlar hansına aiddir? Bədən kinestetik. Bəs jestlərdən istifadə? Jestlər şəxslər arasıdır. Jestlər baxır məsələsinə görə. O bədən kinestetik də ola bilər, müəllim. Çünki bəzən şagirdlər dərs zamanı danışa bilməsə də qaşlarınla, gözlərinlə, üzlərinin jestlərindən bir-birlərinə ötürürlər nəyisə. Bəli, tamamilə doğrudur. Bəs qeyd edin, zəhmət olmasa, verbal lingvistiklə bağlı müəyyən üsullar mövcud idi. Bunlar hansı üsullar hesab olunmaqdadır? Orada var elə bil balıq ovu, səhv etmirəmsə də, gündəlik, biri də var idi, yadımdan çıxıbdır. Biri də hekayə xəritəsi, hekayə xəritəsi. Bunlardan yadınızdadırsa, hansını daha yaxşı mənimsəmişsə, onu qeyd edə bilərsiniz, zəhmət olmasa? O hekayə xəritəsi, məsələn, şagird özü üçün gündəlik elə bil bir dəftər tutur, nə öyrəndi, yadında nə qaldı, hamısını qeydiyyatına aparır. Tamamilə doğrudur. Bəs müəllimə, qeyd edin, fərd daxilinin xüsusiyyətləri nədən ibarətdir? Özünə qapanır, öz xəyalında öz elə bil ki, strategiyasını qurur. Heç kəsə yaxın getmir. Elə bir sinifə girəndə sanki görürsən ki, hamı bir-birinlə toplaşıb bir yerdə nəysə müzakirə edir. Şagirdin biri küncün birinəcə çəkilib orada özü üçün ya kitab oxuyur, ya məsələ həll edir. O dəqiqə başa düşmək olur ki, bu fərd daxilidir. Tamamilə doğrudur. Ümumilikdə bu sözlərlə fikrimi tamamlayacağam, amma sizinlə işimiz hələ bitməyibdi Vəfa müəllimə. Çünki sizi situasiya tipli testlərin sualları gözləyir sizi hal-hazırda. Yəni, ümumilikdə Gardnerlə bağlı belə qeyd etmək olar. Gardner deyirdi ki,
insanların intellektləri müxtəlifdir. Biz bədən kinestetikə malik olan bir şagirdə yazı yazdıraraq ondan yüksək nəticə gözləyə bilmərik. Bu yanlış olar. Yəni insanın marağı, meyli və yaxud da ki, onun intellekti nəyə malikdirsə, biz o sahədə onu inkişaf etdirə bilərik. Təsəvvür eləyin, şagird hiperaktivdir, qaçmağı, tullanmağı, rəqs etməyi xoşlayırsa, biz onu diktə edirik ki, sən yazı yazmalısın, verbal lingvistikin fəaliyyətlərini onda icra etməyə çalışır. Bu hər halda hesab edirəm ki, doğru olmaz və o doğrudan da inkişaf etməz. Onda o biliklər möhkəm qalmaz, illərlə uzun müddətli formada qalmaz. Müəllim, olar bir sual verin. Olar mı bir sual verin? Buyurun, verin. Müəllim, indi bilirsiniz ki, yəni müasir dövrdə çox sürətlə yəni süni intellekt yəni artıq bizim həyatımıza necə deyək ki, sitayiş edib. Yəni bir neçə zəka növü bilirik ki, bir insanda bir neçə zəka yəni ki, formalaşa bilər də. Hər hansı yəni bir şagirdin əgər bir neçə zəka növünə əgər malikdirsə və bu süni intellektdən istifadə edirsə, bunu necə götürmək olar? Bu uşağın yəni zəka növü nəyə aid olar? Misal üçün süni intellektə baxıb rəqs etmək öyrənək və yaxud musiqi olmasın, yazı yazmaq və yaxud şəkil çəkmək, hər hansı bir cihazı quraşdırıb yəni düzəltmək. Belə bir Baxın, belə qeyd edim. Məntiqi riyazinin komponentlərini ki bilirdik, nə qeyd edirdi? Deyirdi ki, səbəb-nəticə əlaqələri, nəyisə axtarmaq, tapmaq və yaxud da ki, araşdırmaq, elə deyilmi? İndi şagirdin müəyyən kompetensiyaları inkişaf edildiyi texniki sahələrlə bağlı, tutaq ki, ola bilər ki, bu süni intellektdir və yaxud da ki, hər hansı bir kodlarla, parollarla bağlıdır. Məsələn, mən Kurikulum az saytı vasitəsilə müdavimlərimə dərs keçirəm. Yəni, ora kodlar vasitəsilə dərslər yüklənilir, parollar vasitəsilə onlar açılır, təqdim olunur müəllimlərə. Bu, məntiqi riyazi təfəkkürlə bağlı olan məsələ hesab olunmalıdır. Çox sağ olun. Sağ olun. Sağ olun. Vəfa müəllim, indi isə sual... Salam müəllimə, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir müəllimə. Müəllimə, mən indi sizə bir neçə situasiya sualı ünvanlayacağam. Siz isə mənim suallarıma uyğun olaraq doğru zəka növlərini müəyyən etməlisiniz. Oldu müəllimə. Bəli, müəllimə, buyurun. Müəllim dərs zamanı səssiz oxu strategiyasından istifadə edir. Bu hansı zəka növünə aiddir? Səssiz oxudursa da verbal lingvistik. Bəli, müəllimə, doğrudur. Növbəti sualımı səsləndirirəm. Müəllim sinifdə tənqidi təfəkkürü inkişaf etdirmək üçün Sokrat dialoqundan istifadə edir. Məntiqi riyazi. Bəli, doğrudur. Müəllim şagirdlərə öyrənilən mövzunun izahını təsvirlərlə çatdırır. Vizual məkan. Bəli. Müəllim riyazi terminləri şagirdlərə öyrətmək üçün rollu oyun strategiyalarından istifadə edir. Bədən kinestetik. Doğrudur müəllimə, təşəkkür edirəm. Çox sağ olun müəllimə. Buyurun. Təşəkkür edirik, Vəfa müəllimə. Növbəti, indi isə keçid edirik Jean Piaget zehni inkişafın mərhələləri nəzəriyyəsinə. Hansısa müəllim yoldaşlarımızdan birisi zəhmət olmasa əlini qaldırsın, könüllü şəkildə. Nailə Allahverdiyeva. Nailə müəllimə, sizlərə ünvanlayacağım bu sualları. Müəllimə, qeyd edin zəhmət olmasa, ümumiyyətlə Piaget nə qeyd edirdi? Müəllim, o Piaget qeyd edir ki, yəni uşaqlarda, şagirdlərdə zehni inkişaf müəyyən mərhələlərdə baş verir. Onu yaş xüsusiyyətlərinə görə ayıra bilir. Məsələn, o 0-dan 2 yaşa qədər olan dövrü hissi hərəki dövrü adlanır. 2-7 yaş dövrünü adlandırır ilkin əməli. Sonra 7-11 və yaxud da ki 12 yaş dövrü olur konkret əməli. Artıq 11 və 12 yaşdan sonraki dövrdə olur formal əməli. Yəni bu Piaget onu qeyd edir ki, hər bir yaş dövründə uşaqların zehnində müəyyən inkişaf xüsusiyyətləri gedir. Məsələn, o 0-2 yaş arasıdırsa da artıq deyir orada zehində yox, hisslər, reflekslərdən bəhs edir. Yəni getdikcə inkişaf edir və inkişafda da zehn mərhələlərlə inkişaf edir. Bax, bu cür deyə bilərəm. Belə qeyd eləyək də, baxın, biz
Jean Piaget dediyimiz zaman bizim onun əks mövqedə duran hansı mütəfəkkirlə, hansı filosofla qarşılaşdıra bilərik? Vygotsky ilə. Vygotsky, düzdürmü? Vygotsky Bəli. deyir ki, insan cəmiyyətdə böyüyür, təkamül edir. İnsan cəmiyyətlə püxtələşir, böyüyür. Sosial inkişaf olmasa, dil olmasa, ünsiyyət olmasa, insan möhkəmlənə bilməz, insan yüksək səviyyəyə çata bilməz. O müəyyən bariyerləri keçə bilməz. Amma Piaget nə deyir? Piaget deyir ki, xeyr. Piaget deyir ki, fərqi yoxdur. Elə bir intellektual cəmiyyətin də içərisinə hansı insanı atsaq, əgər onda müəyyən toxumalar var ki, bu zehni inkişafla əlaqədardır. Onlar inkişaf etməsə, mümkün deyil. Deməli, Piaget'in fəlsəfəsi bundan ibarət ki, o deyir ki, baxın, belə məsələn, loru dildə bir misal çəkəcəm sizlərə. Çox belə loru dildə. Necə ki, o deyirlər, valideynlər övladlarına məsləhət edirlər. Deyirlər ki, filan məsələn, tutaq ki, insanlarla yoldaşlıq etmə, dostluq etmə. Filan kəslər deyir, axmaq insanlardır və s. Amma biz görürük ki, ətrafında hətta negativ insanlar olan insanlar da var ki, onlar təsir altına düşmürlər. Onlar sadəcə olaraq öz qərarları ilə hərəkət edirlər, onlar öz iradələri ilə cavab verirlər bu məsələlərə və kiminsə təsir altına düşmürlər və öz prizmalardan, öz prinsiplərindən yaşayırlar. Deməli, Jean Piaget'in zehni inkişafında duran məsələ də ondan ibarətdir ki, Piaget deyir ki, xeyr, insanda zehni inkişaf müəyyən mərhələlərlə baş verir. İstəyirsənsə onu aparıcına qoy ki, Nigeriyaya və yaxud da ki, Oxford'a. Fərqisi yoxdur. O 0-2 yaş aralığında müəyyən bir etap keçəcək, 7-11 yaş arasında müəyyən bir etap keçəcək. Bir neçə suallarım var sizə. Bəli. İnsan deyir, hipotetik düşünür. Məsələn, sevgi barədə, əxlaq barədə və yaxud da ki, bəli, buyurun. 12 yaşdan yuxarıdır da, formal əməl dövrüdür onda. Formal əməli ilə bağlıdır. Mühakiməyə əsaslanaraq fikirlərini formalaşdırır. O artıq konkret əməli, 11-12 yaş dövrüdür onda. Egosentrizm nə deməkdir müəllimə? Elə bil egosentrizm, mən onu mənəmlik deyirəm da, yəni nətər deyim, bu ilkin əməli dövründə olur, 2-7 yaş arasında. Yəni uşaq hər şeyi öz gözündən görür da, belə başa düşürəm yəni. Yəni filan hadisə baş verir, deyir ki, mənə görə olub bu hadisə. Bəli. Başa düşürsünüz, bu egosentrizmdir. Kimsə dalaşır, deyir ki, filan hadisə deməli mənə görə oldu. Onlar mənə görə dalaşırlar. Eyni anda baş verən hadisələri. Məsələn, hava günəşli deyir ki, mən bugün çölə çıxdığıma görə hava da günəşlidir. Başa düşürsünüz? Egosentrizm, yəni bütün mahiyyət özündə əks etdirir. Mən mərkəzlidir. Mənə görə filan hadisə baş verir. Bəs ayrılıq təşvişi hansı dövrdən əlaqəlidir? O müəllim 9 ayına qədər olur, 10 aylığına qədər. Bəli, orada elə bil körpənin əlinə nə isə verirsən, əvvəllər deyir, o əlinə geri salanda tez bir zaman ərzində onu unudur. Amma sonra nətər deyim, biraz, yəni 9 aydan sonra unutmur da, bir növ onu gözü ayrılıq təşvişi yaşayır. Əşya davamlılığı yaranır, müəllimə. Bəli. Bəli. Yəni, əgər 7-8 ayına qədər uşağın tutaq ki, əlinə qələmi tutaq ki, verirdinsə, daha sonra qələmi alırdınsa, uşaq onun yadında saxlanmırdı. Bəli. Amma 7-8 aydan sonra sən uşağın tutqən əlindən bunu al, başlayacaq ağlayıb qışqırmağa, ver onu mənə. Ona görə deməli, orada əşya davamlılığı yaranır ki, bu da hissi hərəki mərhələ ilə bağlıdır. Bəli. Belə. Təşəkkür edirəm Nailə müəllimə sizə. İndi isə Rüyalə müəllimə, suallarınızı ünvanlayın zəhmət olmasa. Salam müəllimə, hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir müəllim. Müəllimə sizə bir neçə sual ünvanlayacağam və Piaget'in zehni inkişafın mərhələləri nəzəriyyəsini müəyyən etməlisiniz. Mərhələlər. Oldu. Açma. Demişəm əsəbləşib, dalaşmışıq. Zəhmət olmasa mikrofonları bağlayaq müəllimlər. Eşidirsiniz müəllimə? Bəli. Uşaq televizorda sevimli cizgi filmini tapır və hər kəsdən ona baxmağını istəyir. Bu ilkin əməli olar. Çünki o mənəmlik var da orada. Bəli, egosentrizm. Doğrudur. Uşaq əlindən alınan əşyanın arxasınca boylanaraq onu geri istəyir. Hissi hərəki dövrü.
Bəli. Uşaq bir plastilin topunun yuvarlaq və yayılmış şəkildə eyni miqdarda qaldığını anlayır. O konkret əməli Bəlkə biraz da düşünək. ilkin əməli olar da. Sualı Çünki bir də təkrar edirəm. aha. Uşaq bir plastilin topunun yuvarlaq və yayılmış şəkildə eyni miqdarda qaldığını anlayır. İlkin əməlidir o. Xeyr, müəllimə, doğru cavab konkret əməl idi. Bəli. Oldu. Növbəti sualımı səsləndirirəm. Uşaq problemlə qarşılaşdığı zaman qaydalara uyğun hərəkət edir. Formal əməli qanuni əsas tutur. Bəli, doğrudur. Piagetə görə deduktiv məntiq formal əməli mərhələdə formalaşır. Sizcə doğru fikirdir? Bəli. Bəli. Deduktiv məntiq xüsusi nəticəyə gəlmək üçün ümumi prinsiplərdən istifadə bacarığını özündə ehtiva edir. Deduktiv ümumidən xüsusiyə gedir. Sualım indi doğru oldu, sizcə? Baxın, bir daha səsləndirirəm. Deduktiv məntiq xüsusi nəticəyə gəlmək üçün ümumi prinsiplərdən istifadəni nəzərdə tutur. Xüsusi nəticəyə gəlmək üçün ümumi prinsiplərdən istifadə. Düzdür. Bəli. Bəli, ümumidən xüsusi deduktiv mərhələdədir. Doğrudur. Son sualımı ünvanlayıram. İnduktiv məntiq ümumi nəticəyə gəlmək üçün xüsusi prinsiplərdən istifadə bacarığını özündə ehtiva edir. Düzdür. Bəli. Təşəkkür edirəm müəllimə. Çox sağ ol müəllim. Buyurun. Başqa situasiya. Növbəti müəllimə keçək. Deməli, bir nəfər yenə də könüllü müəllimi lazımdır bizə. Növbəti mövzu ilə bağlı. Deməli, hal-hazırda Lev Vygotsky ilə bağlı suallar verəcəyik. Var elə bir müəllimimiz könüllü şəkildə iştirak eləsin. Əlləri qaldırın, zəhmət olması. Kim könüllü şəkildə iştirak etmək istəyirsə, suallara cavab vermək istəyirsə, əl qaldırsın, zəhmət olması. Müəllimlər ürəkli olun, narahat olmayın. Çətin bir şey yoxdur. Yəni, əksinə mən hesab edirəm ki, hansısa dolaşıq məqamlarda və yaxud qaranlıq qalan məqamlarına özünüzü ortaya atmaqla və yaxud sual-cavabda iştirak etməklə o qaranlıq tərəfləri aydınlığa çıxarmaq mümkündür. Ona görə də cəsarətinizi toplayın. Cəsarətli olun ki, Dilşad müəllimə. öyrənəsiniz. Deməli, Dilşad müəllimə, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Müəllimə, Lev Vygotsky ilə bağlı suallar verəcəyik. Siz Lev Vygotsky'nin təlimindən xəbərdarsınız. Ümumiyyətlə, nə deyirdi Vygotsky? Lev Vygotsky'nin sosial inkişaf nəzəriyyəsidir. Bəli. Yəni Lev Vygotsky Piagetdən fərqli olaraq, yəni əvvəl sosial inkişaf, sonra mərhələlərdir. Bunlarda ikisində bu əks olan götürülür. Amma ikisinin də bilirik ki, ortaq cəhəti var ki, öyrənəndə uşaqlar yalnız oynamaqla öyrənirlər. Bu, hər iki alimə aiddir, yəni ortaq cəhətdir. Lev Vygotsky bəzən vaxtı çox gözəl, gözəl bir nəzəriyyədir ki, ondur ki, çünki insan deyəndə, uşağın öyrənmə mərhələsi var. Əgər uşaq nəyisə öyrənirsə, həmin o öyrənənə qədər ona dəstək lazımdır. Yəni, yaxın inkişaf zonası, yəni bunu əsas tutur Lev Vygotsky ki, yaxın inkişaf zonası həmin o, necə deyim, öyrənmə mərhələsinə çatana qədər olan. Və bir də deyir ki, sosial dəstək olmadan olmur da, mütləq sosial dəstək olmalıdır. Bu qədər. Təşəkkür edirəm Dilşad müəllimə. Gəlin bunu bir qədər daha aydınlaşdıraq. Baxın, əslində mən çox fikir vermişəm. Olsun, fərqi yoxdur. Metodika üzrə və yaxud da ki, ixtisas üzrə hazırlaşan müəllimlərdə belə bir nüans diqqətini çəkir mənim illərdir ki, müəllim mövzuya kənardan baxır və yaxud adını eşidir. Ona böyük gəlir və yaxud çətin gəlir, qorxulu gəlir. Amma içərisində daxil olduğu zaman görür ki, yox, əslində o qədər təhlükəli və yaxud qorxulu deyilmiş. Mən bu mahiyyətini daha yaxşı mənimsəyirəm. Bu nəzəriyyələr
Yəni əslində qalsa normalda bir qədər fəlsəfə ilə, bir qədər elmlə məlumatlı olan insanlar bu nəzəriyyələri gündəlik həyatlarında oxuyurlar. Yəni heç bunun sadəcə şagirdlə işləməklə bağlı deyil bu. Bu ümumidə insan olaraq məlumatlı olmağımızla bağlıdır. Bir çox nəzəriyyələr vardır ki, biz onları həyatda əslində tətbiq etməliyik. Kalberglər keçəndə deyəcəyik ki, Kalbergin mənəvi inkişaf nəzəriyyəsində hansı məqamlar var və bütün insanlar əslində o məqamlardan, o mərhələlərdən keçir. Vygotsky deyirdi ki, deyir, insan deyir, sadəcə bioloji bir varlıq deyil də, həm də sosioloji bir varlıq. Yəni deyir ki, insanın intellektinin yüksək həddə çatması, onun emosional savadının yüksək formada olması, ümumiyyətlə bir yetişkin olması, şəxsiyyətə çevrilməsi üçün sosial amillər önəmlidir. Yəni uşaq uşaqlığını yaşamalıdır, uşaqlığında müəyyən yaş dövrlərində ümumiyyətlə sosial cəmiyyətlə əlaqələr yüksək səviyyədə olmalıdır. Valideynləri ilə, yoldaşları ilə, qonşu ilə, qohumla, məktəblə hər tərəfli formada bu sosial qeydlər var. Məsələn, burada Dilşad müəllimə Jean Piaget ilə Lev Vygotskinin qarşılaşdırılması var. Məsələn, onlardan birisi nədən ibarətdir? Qeyd olunur ki, deyir, dilin rolu. Baxın, dilin rolunda Jean Piaget nə deyir, Vygotsky nə deyir? Bəlkə siz deyəsiniz. İstəyirsiniz, mən deyim bunun əvəzinə. Yəni ünsiyyət vasitəsi kimi, yəni ünsiyyət olmasa öyrənmək olmur da. Piaget nə deyir, Vygotsky nə deyir? Buyurun mənim. Olar deyim müəllim. Buyurun müəllimə. Deyir ki, Jean Piaget deyir ki, nitqin rolu minimaldır. Amma Lev Vygotsky deyir ki, nitqin rolu maksimaldır. Tamamilə doğrudur. Təşəkkür edirəm müəllimə. Bəs qeyd eləyin, bir də belə bir məqam var. Deyir, sosial mədəni kontekstdə Piaget nə qədər önəm verir, Vygotsky nə qədər önəm verir? Bilənlər əllərini qaldırsınlar zəhmət olmasa. Nailə müəllimə, buyurun. Piaget az əhəmiyyət verir müəllim. Lev Vygotsky isə çox əhəmiyyət verir. Tamamilə doğrudur. Bəs bir də əsas məqamlardan birisidir. Daha çox bizim testlərdə rastlaşdığımız məqamdır, məzmunla bağlı. Bunu müəllimlər hesab edirəm ki, bilməlidirlər, bu açar məqamdır. Zehni inkişaf və öyrənmə ilə bağlı. Vygotsky nə deyirdi, Piaget nə deyirdi? Yəni, bunlardan birisi deyirdi ki, birinci inkişaf baş verir, sonra öyrənmə baş verir. Birisi də deyir ki, yox, birinci öyrənmə baş verir, sonra inkişaf baş verir. İndi bunları kim açıqlayar zəhmət olmasa? Piaget inkişaf yəni götürür, öyrənməni Vygotsky. Yəni sosial cəmiyyətdən öyrənib insan yəni daha zənginləşir. Yəni birinci növbədə sosial dəstəyi önəm göstərir Vygotsky. Amma baxın belə deyək də, belə bir məqamla qeyd olur. Deyir, əvvəl zehni inkişaf formalaşır, sonra öyrənmə baş verir, Piaget deyir. Amma Vygotsky deyir ki, öyrənmə inkişafdan əvvəl gəlir. Yəni birinci öyrənir ki, insan sonra da inkişaf edir. Amma Piaget deyir ki, yox. Piaget'in nəzəriyyəsinə görə, məsələn, deyir, uşaq yıxıldısa da kömək etməyin. Uşaq özü deyir, durub yeriyəcəkdir. Amma Vygotsky deyir ki, qaldırın. Yeridin, sonra özü yeriyəcəkdir. Yəni bu Vygotsky'nin əsas məqsədi nə idi? Deyirdi ki, bəzən elə insanlar vardır ki, bəzi məqamlarda özü tək başına edə bilir. Bəzi məqamlar var ki, ümumiyyətlə tək başına edilməsi çətindir, mümkün deyil. Müəyyən bir zamana ehtiyac var. Bunu Vygotsky də inkar eləmir, Vygotsky deyir. Amma Vygotsky deyir ki, elə məqamlar var ki, həmin vaxtı kömək etsən, dəstək olsan, bu işin öhdəsindən gələcək. Yəni, yaxın inkişaf zonası anlayışı da bununla bağlı irəli düşür. Yəni, yaxın inkişaf zonası nə idi? Qeyd edirdi ki, tapşırığın həlli zamanı şagirdə minimal dəstək verməklə müəllim həmin tapşırığın həllində şagirdi müvəffəqiyyətə aparır. Bu, həm scaffolding fəaliyyətidir, həm də ki, burada Vygotsky'nin nəzəriyyəsi gerçəkləşir. Yəni, yaxın inkişaf zonası gerçəkləşir. Müəllim, scaffoldinglə yaxın inkişaf zonasının fərqi
Yəqin ki, Scaffolding var, şəxsdir, var. şəxs. Bəli. Məsələn, tutaq ki, məşqçi, təlimçi, müəllim, repetitor, valideyn, qonşu, yaşca özündən böyük bir nəfər və yaxud təcrübəli bir şəxs. Bu scaffoldingdir. Hər birimizin həyatında scaffolding edən insanlar var. Əgər tutaq ki, mənim müdavim deyilsiniz, burada məndən nəsə bir şeylər öyrənə bilirsinizsə, deməli, mən sizə scaffolding edirəm. Yaxın inkişaf zonası o deməkdir ki, yəni öyrənmə orada baş verir ki, cüzi bir dəstək verməklə nəyəsə həllinə müvəffəq olmaq. Yəni, insan bunu tək başına edə bilmir. Amma kömək olsa edər, öhdəsindən gələr. Burada bu adlanır yaxın inkişaf zonası. Həm də Bəli, müəllim, onu cəmiyyətdə körpü də hər demək iki olar da. alimi, Körpü hər də iki demək alimi olar. yəni Elə bir önəmli körpü tuturlar yarısına sözlərini. qədər Yəni. scaffolding aparır, sonra körpünü şagirdin özü keçəcək. Bəli. Təşəkkür edirəm müəllimlər. İndi isə Vygotsky ilə bağlı sualları dinləyin zəhmət olmasa. Salam müəllimə, hər vaxtınız xeyir olsun. Müəllimə, eşidirsiniz məni? Bəli, eşidirik sizi mənim. Salam. Hər vaxtınız Hər vaxtınız xeyir olsun. Sual ünvanlayıram, zəhmət olmasa diqqətlə dinləyin və suallarıma cavab verin. Aşağıdakı fikirlərdən hansı Lev Vygotsky'nin sosial inkişaf nəzəriyyəsinə aiddir? Mühakimə yürütməklə düşünmək məntiqi riyazi zəkaya aiddir. Doğrudur. Deyil. Xeyr, Bu hansı Qarni. nəzəriyyəyə aiddir deyə bilərsiniz? Qarni nəzəriyyəsi. Çox növlü zəka. Mühakimə yürütməklə düşünmək məntiqi riyazi zəka. Baxın, açar söz. Məntiqi riyaziyyatdır. Qarniyer nəzəriyyəsi. Gardnerin nəzəriyyəsi. Bəli, Gardner. Şagirdlərin müxtəlif intellekt növünə sahib olması üçün onların yüksək nailiyyət əldə etməsinə təsir göstərən əsas faktordur. Xeyr, bu da düzdür. O da Qarniyer nəzəriyyəsindədir. İntellekt sözü var ortada. Bəli, doğrudur müəllimə. Deyir ki, bütün uşaqlar idraki inkişafın zamanı eyni mərhələdən keçirlər. Piaget. Piaget. Bəli. Şəxsi və sosial təcrübə bir-birindən ayrılmaz. Bəli, elə cavab budur. Çünki Vygotsky. Vygotsky'nin içində açar söz sosialdır. Bəli, doğrudur müəllimə. Müəllim təlim prosesini şagirdlərin davranışını nəzərə alaraq qurmalıdır. Çox növlü zəka. Sizcə bu Vygotsky'nin nəzəriyyəsinə aiddir? Xeyr. Bəli, doğrudur müəllimə. Müəllimə, sizə bir daha Rəhman müəllimə sual ünvanladınız scaffoldinglə bağlı. İstərdim sizə scaffoldinglə bağlı bir neçə sual ünvanlayım. Buyurun. Deyir ki, hansı fəaliyyət scaffolding deyil? Mətni verməmişdən əvvəl çətin sözlərin izahının verilməsi. Aid deyil. Çünki müəllim Aid izah deyil. etməməlidir müasir təlim sistemində. Aha. Şagirdin cavabı tapması üçün yönəldici suallardan istifadə edilməsi. Cavab budur. Yönləndirici Aiddir, bəli. Yaxın inkişaf zonusu. Tapana qədər kömək edək də, dəstəkləsin. Bəli, doğrudur müəllimlər. Lakin sualıma axıra qədər qulaq asın. Hansı fəaliyyət deyir ki, scaffolding deyil? Hal-hazırda səsləndirdiyim fikir scaffolding idi. Amma o birinci scaffolding deyildi. Bəli, bəli, birinci deyildi. Şagirdə sadə tapşırıq verərək onun çətinlik səviyyəsini get-gedə artırmaq. Scaffolding əvvəlcə Vygotsky-nin. asan suallar verir, getdikcə scaffolding. çətinliyə doğru aparır. Bəli, doğrudur. Mətnin içərisindəki məcazi mənalı sözlərin müəllim tərəfindən müəyyənləşdirilməsi. Aid deyil. Aid İzah edə bilərsiniz müəllimə, niyə aid deyil? Çünki müasir təlim sistemində müəllim hər şeyi elə bil hazır şəkildə şagirdə verməməlidir. Bəli, doğrudur. Təşəkkür edirəm müəllimə. Çox sağ olun müəllimə. Siz sağ olun müəllimlər, çox sağ olun. Çox böyük dəstək oldunuz, çox sağ olun. Davam edirik, hələ ki, davam edirik. Bəli, hələ ki Mövzu ilə bitdi. bağlı sualımız Bəli, bitdi. hələ ki bitdi. Aha. İndi isə keçid edirik növbəti məqama bağlı Karl Dweck düşüncə tərzi nəzəriyyəsi. Karl Dweck düşüncə tərzi nəzəriyyəsi ilə bağlı bizə köməklik edəcək. Daha doğrusu
Bununla bağlı müəyyən məqamları qeyd edəcək müəllimlər zəhmət olmasa əllərini qaldırsınlar. Səfayət müəllimə, buyurun. Səs açın zəhmət olmasa. Axşamınız xeyir müəllim. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun müəllimə. Siz sual verirsiniz, yoxsa mən? Müəllimə, Karol Dweck düşüncə tərzi nəzəriyyəsi ilə bağlı. Qeyd edin zəhmət olmasa. Ümumiyyətlə, mahiyyəti nədən ibarətdir Karol Dweck düşüncə tərzi nəzəriyyəsi? Deməli, Karol Dweck düşüncə tərzinin mahiyyəti bundan ibarətdir ki, burada deməli, ümumiyyətlə insanın düşüncə tərzini Karol Dweck iki hissəyə bölmüşdür. Bu, məsələn, deyək ki, qapalı düşüncə tərzi və açıq düşüncə tərzi. Və bu sahədə 30 il müddətində işlər aparmışdı. Və indi belə deyək ki, nətər fikrimi mən izah eləyim ki, yəni qapalı düşüncə... İzah eləyin zəhmət olmasa. Narahat olmayın. Nə olsa qeyd edəcəm mən. Deməli, qapalı düşüncə tərzində insan, deməli, Karol Dweck'in fikrinə görə cəhətlər, deməli, etdiyi cəhətlər aşağı olanda əldə etdiyi nailiyyətlər də az olur. Yox, açıq düşüncə tərzində, yəni insan nə qədər, daha doğrusu şagird nə qədər çox səy göstərərsə, bir o qədər uğur qazanır. Tamamilə doğrudur. Səfayət müəllimə, mən buna bir şərh vermək istəyirəm. Baxın, hətta burada hansısa bir filosofla bağlı, ya araşdırması ilə bağlı bir kəlmə də var. Deyir, düşünürsən ki, bunu bacararsan, haqlısan. Düşünürsən ki, bunu bacarmazsan, yenə haqlısan. Burada nə qeyd olunmalıdır? Məsələn, müəyyən insanlar vardır ki, hər hansısa bir işə bir dəfə cəhd göstərirlər, uğursuz olurlar. Bu uğursuzluqların qarşısında təslim olurlar. Hətta mən tarixçi olaraq bunu qeyd edirəm, bilirəm ki, hər biriniz tarixçi deyilsiniz. Burada tarixçi da var, bioloq da var, kimyaçı da var, digər fənlərdən müəllimlər də var. Müharibələrdə generalların işlətdiyi məşhur bir ifadə var. Deyir, məğlub olmaqla təslim olmaq eyni anlayış deyil. Müharibə davam edir. Müharibədə bir neçə döyüşlər baş verir. Döyüşlərin 90%-ində məğlub ola bilərsən. Amma təslim olmasan, axırda sən qələbə qazana bilərsən. Yəni, Alp dağların keçən kimi. Yenidən yeri, yıxıl, yenidən qalx ayağa, irəli davam elə. Yəni, inanın, mən tam səmimiyyətimlə deyirəm. Mən birinci ili müəllimlərin işə qəbul imtahan verəndə, imtahan verdim, getdim, düşdüm rayon məktəbinə. Mənlə bir yerdə də bir müəllim imtahan vermişdi. O müəllim də getdi, düşdü rayon məktəbinə. Və o bir neçə aydan sonra səhv eləmirəmsə, ərizə yazdı, ümumiyyətlə işdən çıxdı, dedi ki, mənim yaşayış yerimə yaxın deyil bu məktəb. Mən demək olar ki, Azərbaycanın bir tərəfindən digər bir hissəsinə uzun bir yol gedirəm. Sərf eləmir, həddindən artıq çoxdur yol, məsafə, saatlarla yolda oluram, çıxdı. Bu insan mübarizəsini davam etdirmədi. Bu insan ikinci dəfə imtahan vermədi və yaxud da ki, bunun üstündə çalışmadı. Amma mən cəhdlərimi artırdım. Yəni, inkişafa qapalı düşüncə tərzi ilə inkişafa açıq düşüncə tərzi bununla bağlıdır. Yəni, sən təslim olmursan. Bu illəri imtahan verirsən, bizdə dəqiqə çox üzrü sayın. Deməli, sən cəhd edirsən və cəhdin uğursuz alınır. Bu zaman deyirsən ki, mənli deyilmiş də, mən bunu bacara bilməzmişəm. Bunu deyirsənsə, deməli, inkişafa qapalı düşüncə tərzini keçid etmiş olursan. Əgər düşünürsən ki, yox, mən indi bacarmıram, hələ ki bacarmıram. Bu mənim bacarmamaq deməyim deyil. Mən bunu bacaracağam. Sadəcə indi bacarmadım, cəhdlərini artırır. Zaman çatmayıb, belə deyək ki, hələ ki zaman çatmayıbdır ki, mən onu bacara bilim. Bəli, müəllimə, tamamilə doğrudur. Yəni deyir, baxın, deyir, inkişafa açıq düşüncə tərzinin xüsusiyyətləri, çətinliklərdən qorxmur, səhvlərdən öyrənir, rəylərə qulaq asır, nəticə çıxarır, öyrənməyə marağı var. Mənlik deyir, demir. Mən bunu bacarmıram, demir. Allah mənə bunu verib, demir. Deyir ki, yox, mən daha yaxşısına layiqəm və yaxud da ki, mən bunu bacaracağam. Bunu qeyd edir. Təşəkkür edirəm, müəllimə. Çox sağ ol. Salam müəllimə, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir müəllimə. Axşamınız xeyir. Hazırsınızsa başlayaq. Bəli, buyur. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Başqalarının gözündə zəif görünməməliyəm. Sizcə doğrudur? Xeyr.
Çünki Bəli. inkişafa açıq düşüncədə o başqalarının fikri yox, öz fikri əsasdır da. Bəli, doğrudur müəllimə. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı keyfiyyətli şəkildə yerinə yetirdiyimdən rəylərə ehtiyac yoxdur. Yəni burada açıqdır, bəli. Çünki öz fikri əsasdır da bu insan. Müəllimə, sualı bir də təkrar edirəm. Qapalıdır. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür ki, əgər tapşırığı keyfiyyətli şəkildə yerinə yetirirəmsə, deməli mənim başqa rəylərə ehtiyacım yoxdur. Hər hansı bir kənarəyə ehtiyacım yoxdur. Yox, yox müəllimə, burada qapalıdır. Çünki başqa rəyləri o fikirləşir də beynində. Bəli, doğrudur müəllim. Başqasının fikrini, bəli, bəli. Əksinə, açıq düşüncə tərzinə malik insan deyir ki, yəni rəylər məni daha da irəliyə aparır. Yəni hər zaman Bəli. ehtiyac duyur. Bəli. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı edən zaman çətinliklə qarşılaşmamalıyam. Xeyr, bu qapalı düşüncə tərzidir. Çünki açıq çətinlikdən qorxmur da. Bəli, doğrudur. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı ilk cəhddən edə bilmədimsə, demək heç vaxt alınmayacaq. Bu qapalı düşüncə tərzidir, açıq deyil. Bəli. Bəs müəllimə, əgər situasiya tam tərsinə olsaydı, açıq düşüncə tərzinə malik insan bunu desəydi, onda necə ifadə edərdi öz fikrini? Onda belə deyərdi ki, hələ ki uğur qazanmamışam. Bəli, Gələcəkdə, doğrudur müəllimə. bəli, uğur qazanaram. Təşəkkür edirəm müəllimə. Çox sağ olun müəllim. Buyurun. Növbəti müəllimə. Bəli, kesinlikle. İndi Tamam, hal-hazırda Kalberglə bağlı müəyyən suallar ünvanlayacağım sizlərə. Zəhmət olmasa bir nəfər könüllü əlini qaldırsın Kalberglə bağlı sualları. Kalberglə bağlı. Rəhman sual vermə olar. Bəli, Vaqif müəllim, buyurun. Rəhman o bu söz ki, onların belə də harda anadan olub, o düşə bilər, onu əzbərləmək lazımdır. Baxın müəllim, adətən müəllimlərin işə qəbul imtahanında, sertifikasiya imtahanında nəzəriyyəçilərin şəxsi həyatlarına bağlı və yaxud bu nəzəriyyəni nə zaman yaradıb və yaxud nə zaman anadan olub və s. bu formatda suallar demək olar ki, yox dərəcəsindədir. Yəni, əsasən bunların, necə deyərlər, nəzəriyyələrinin mahiyyəti ilə bağlı suallar düşür. Tutaq ki, Lawrence Kalbergin burada var qəbul olma komponenti, mərhələsi. Bununla bağlı sual düşür. Məsələn, Kalberg nə zaman bu nəzəriyyəni yaratdı və yaxud da ki, o hansı sahələrdə, hansı universitetlərdə işləyib, bununla bağlı demək olar ki, suallar yox dərəcəsindədir. Oldu mənim, sağ olun. Sağ olun, müəllim. Hal-hazırda Kalberglə bağlı suallar verəcəyik biz. Könüllü müəllimlər zəhmət olmasa əllərini qaldırsınlar. Çox maraqlı bir ümumiyyətlə nəzəriyyədir. Düzdür, nəzəriyyə arasında fərq qurmamaq lazımdır. Şagirdlərlə bağlı, öyrənməklə bağlı, öyrətməklə bağlı. Amma hər insana maraqlı gələn cəhət var da. Məsələn, Lawrence Kalberg mənə daha digərlərindən doğma gəlir, əziz gəlir, maraqlı gəlir. Deməli, hal-hazırda bir müəllimimiz var. Dilşad müəllimə yenə də sizlə davam edəcəyik. Zəhmət olmasa Kalberg ümumiyyətlə nəzəriyyəsinin mahiyyəti ilə bağlı qeyd edin. Kalbergin mənəvi inkişaf nəzəriyyəsidir, nəzəriyyə. Bilirik ki, yəni konvensional devir, indi tam dəqiq yadımda qalmayıb, post-konvensional devirə aiddir. Yəni burada yəni 3 mərhələ deyirsən, qəbul olunmaq, sosial məlumatlıq və individualizm. Birinci deyirsən gəlir orada individualizm. İndividualizm yəni ki öz mənafelini güdməkdə, öz xeyrini güdür. Sosial məlumatlıq da yəni sosial məlumatlıq başqasının yəni hisslərini yəni başqasının yerinə qoymaq özü, yəni empatiyası bəsləmək. Narahat olun, fikirlərinizi ifadə edin. Sərbəst formada fikirlərinizi ifadə edin. Yəni narahat olun, axırda mən şərh verəcəm. Siz qeyd edin müəllimə. Qəbul olunmaq da misal üçün necədir? Hər hansı bir şagirddir, durub nəsə tutaq ki, adi bir avtobusda gəlir, yəni orada durub hər hansı bir bölgə yer verir. Lakin onun fikrində başqadır ki, qoy görsünlər ki, mən daha ağıllıyam, daha yaxşıyam və yaxud da hər hansı bir
küçədə gedəndə nəsə bir necə deyim sizə, ictimai yerdə adi bir əşyanı götürüb öz yerinə qoyursa, lakin onun fikri də budur ki, qoy görsünlər ki, mən daha yaxşıyam. Bu, yəni qəbul olunmaqdır başqası tərəfindən. Təxmini yadımda qalanlar bunlardır. Təşəkkür edirəm Dilşad müəllimə. İndi mən bu Kalberglə bağlı bir qədər açıqlayıcı şərh bildirmək istəyirəm. Kalberg nəzəriyyəsi mənəvi inkişaf nəzəriyyəsidir. Bəzən bu müntəxabatlarda, ədəbiyyatlarda əxlaq nəzəriyyəsi olaraq da qeyd olunur. Deyir ki, yəni insan müəyyən mərhələlərlə kamilliyin ən üst səviyyəsinə çata bilər. Kalberg özü də elə Jean Piagetdən təsirlənibdir. Piagetin təsiri ilə bunu yaradıbdır. Yəni əslində biz bu mərhələlərə diqqət etsək, Piagetdən görərik ki, uyğunluğu var bunların hamısının əsər məqamlarında. Piaget həm də Skinner, yəni o nəzəriyyədən deyəsən də, yəni bəhrələnib. Bəli, bəli. İndi burada əsas məqamlar nədən ibarətdir? Deməli, 3 səviyyə və 6 mərhələ təklif edir Lawrence Kalberg. Bu həmin nəzəriyyə ilə bağlı. Bunlar qeyd olunub prekonvensional, konvensional, postkonvensional. Bunların mahiyyəti nədən ibarətdir? Prekonvensional hər hansısa bir hadisənin nəticəsinə müvafiq qərarın verilməsi. Yəni, proses baş verib, hər hansı bir hadisə baş verib. Sən ona cavab, reaksiya ötürürsən. Ya qorxudan geri çəkilirsən, ya da sənin mənafeyinə uyğun olduğu üçün qəbul edirsən. Yəni, axır ki, nəticədən hasil edirsənsə qərarı, bu olur prekonvensional. Bir də ki, var konvensional, ikinci səviyyə. İkinci səviyyənin dayaq nöqtəsi, sütun nöqtəsi cəmiyyətdir. Cəmiyyət bunu necə algılayır? Yəni, konvensional səviyyədəki olan bir insan, bir qəbul olma var, bir də səlahiyyət və sosial nizamı qorumaq var. Yəni, bu konvensional səviyyədə olan bir insan hesab edir ki, mən bu addımı atıram. Bu addıma görə məni alqışlayacaqlar, yoxsa qarğışlayacaqlar. Belə bir məqam. İkinci məqam isə bundan ibarətdir ki, mən bu addımı ümumiyyətlə atmalıyam. Cəmiyyətdə belə qayda qanun var. Yəni, mən buna riayət edib atmalıyam. Səlahiyyət və sosial nizam qurma. Yəni, cəmiyyət komponenti dayanırsa ortalıqda, bu konvensional səviyyədir. Və gəldik, çıxdıq postkonvensional səviyyəyə. Postkonvensional səviyyənin asar məqamı nədən ibarətdir? Deyir ki, şəxs öz nəticələrindən və yaxud da ki, cəmiyyətin prizmasından yox, öz ali dəyərlərindən çıxış edir. Yəni, hesab edir ki, bu doğrudan da düzgündür, yoxsa səhvdir. Öz vicdanının səsinə qulaq asır, öz, necə deyərlər, düşüncələrinə fikir verir, öz hisslərinə, necə deyərlər, özünə geri dönüş edir. Öz qəlbinə görə dönüş edir və düşünür ki, bu doğrudan da düzdür, yoxsa səhvdir. Belə bir analiz aparırsa, yəni burada daxili faktorlar işə rol oynayırsa, işə yarayırsa, bu postkonvensionaldır. Deməli, nə qeyd etdik? Prekonvensional nəticədən çıxış edir. Konvensional cəmiyyət prizması. Postkonvensional daxili faktorlar. İndi isə mərhələlər barədə qısa-qısa məlumat verəcəyəm sizlərə. Var prekonvensional deməli, mərhələ səviyyənin itaət və cəza və individualizm mərhələləri. Nədir bu? Bir situasiya ilə bunları əlaqələndirəcəyəm. Hansı situasiya ilə? Kalberg deyir ki, Haynes adında bir şəxs var. Haynes'ın həyat yoldaşı çox xəstə olur. Və Haynes dərman almaq üçün yaxınlaşır bir təbibə, yəni aptek işçisinə. Həmin aptek işçisi həmin dərmanı özü kəşf edir, tapıbdır. Və bu kəşf etdiyi dərmanı da, məsələn, $1000 tutaq ki, sərmayəsi başa gətirib, çatdırıbdır, bunu $2000 satır. Haynes'ın da həyat yoldaşı çox ağır xəstədir. Haynes gəlib xahiş edir ki, mən $1000 sənə nağd verirəm, digər $1000 da kreditlə və yaxud da ki, borca və yaxud müəyyən bir müddətə bağlayacaq. Bununla bağlı bir problemimiz yoxdur, amma o dərmanı mənə ver. Dərmanı vermir həmin aptekçi. Deyir ki, xeyr, mən bunu kəşf eləmişəm, mən $2000 qiymət qoymuşam, mən bunu belə satıram. Almaq istəmirsənsə və yaxud almırsansa alma, amma mən onu sənə verə bilmərəm bu faktorlarla. Haynes da gedib onu uğurluyur. Haynes'ın uğurlamasına görə bu həmin mənəvi inkişafın mərhələlərinə bağlı dəyərləndirmə edir. İtaət və cəza mərhələsində olan bir insan deyir ki, Haynes o dərmanı uğurlamalı idi mi? İtaət və cəza mərhələsində olan insan nədir? Qanun və cəza. Deyir ki, xeyr, onu uğurlamalı deyil. Onu uğurlasa onu həbsə atacaqlar.
Bu itaət və cəzanın komponentidir. Çünki deyir ki, işin altında cəza var. Bunu görsün, onu cəzalandıracaqlar. İndividualizm mərhələ nə deyir? Şəxsi mənafe. Deyir ki, hamınız həyat yoldaşını çox sevir. Ona görə də onu uğurlamalıdır. Yəni, onu uğurlayır çünki həyat yoldaşını xilas edir. Əlbəttə ki, həyat yoldaşı onun üçün dəyərlidir. Ona görə də onun həyatını xilas etdiyi üçün öz şəxsi marağının, öz mənafeyinə çıxış etdiyinə görə bu individualizm hesab olunacaq. Növbəti üçüncü mərhələ var. Qəbul olunma. Qəbul olunma mərhələsində olan insan nə fikirləşir? Deyir, bəli, hamınız onu uğurlamalı dərmanı. Çünki hamı onu qəhrəman adlandıracaq. Deyəcəklər ki, halal olsun. Hamınız həyat yoldaşını xilas etməkdən ötürü, hətta getdi uğurlu belələr. Dördüncü mərhələdə olan insan nə fikirləşəcək? Səlahiyyət və sosial nizamı qoruma mərhələsində olan insan. Bu deyəcək ki, xeyr, hamınız həyat yoldaşını düzdür, sevir. Amma onu xilas edə bilməkdən ötürü müəyyən müvafiq qurumlara müraciət eləməlidir. Məsələn, müəyyən məcəllənin müəyyən bəndinə görə, maddəsinə görə uğurluq cinayət əməlidir. Yəni, onda nə var? Səlahiyyət və sosial nizamı qorumaq, qayda qanunlar varsa ona riayət olunmalıdır. Belə qeyd olunur. Sosial müqavilə olan bəndində olan insan nə fikirləşir? Sosial müqavilə olan bəndində olan insan fikirləşər ki, hamınız onu düzdür, uğurlamamalıdır. Amma hamınızın da $2000 o dərmanı almağa imkanı yoxdur. Ümumiyyətlə, niyə görə fərdi sahibkar kimi aptek işçisi o dərmanı satır ki? Dövlət onu ehtiyacı olan insanlara, məsələn, vərəm xəstəliyi, xərçək xəstəliyi, müəyyən insanlara onu verməlidir. Belə bir mühakimə edici dillə danışırsa, sosial müqavilədir. Yəni, qanunları mühakimə edir. Qanunları tənqidi yanaşır ki, qanunlara ki. Yəni, bu, düzdür, belə qayda qanun var, uğurluq etmək cinayətdir. Amma, axı, hamınızın həyat yoldaşı öləcək, bu harada ədalətlidir? Bu harada yazılır? Belə bir mühakimə yürüdürsə, bu sosial müqavilədir. Və nəhayət sonuncusu, universal etik prinsiplər. Orada insan nə fikirləşir? Düşünür ki, düzdür, uğurluq etmək cinayətdir. Yəni, uğurluq etmək etik bir hərəkət deyil. Davranış yanlışdır. Amma bu axı uğurluğu cüzi və yaxud da ki, mənfi bir şeylər üçün etməmişdir hamınız. Hamınız dəyərli insan həyatını xilas edə bilməkdən ötürü eləmişdir. Yəni, hamınız insan həyatını xilas edə bilməkdən ötürü getdi uğurluq elədi. Kimisə digər bir insanın həyatına bais olub başqa bir insanın həyatını xilas etmədi. Sadəcə uğurluq etdi. Ona görə də o həyat yoldaşını xilas edə bilməkdən ötürü uğurluq etdiyi üçün də uğurludur. Yəni, burada, baxın, bu qeyd edildiklərimiz məqamlarına görə dəyişir. Mahiyyətlərinə görə dəyişməkdədir. Təşəkkür edirəm müəllimlər. Çox sağ olun. İndi isə Lawrence Kalberlə bağlı müəyyən situativ suallara cavab verək. Buyurun. Rüçhat müəllim, hazırsınızsa başlayaq. Yəni, Sinifimdə stulu sındırdığımı etiraf etsəm, cəza alacağam. Ona görə də bunu gizli saxlamalıyam. itaət və cəza. İtaət və cəza. Bəli, doğrudur. Bir konvensiya. Bəli. Cəzadan qorxur. Çətin durumda olan dostuma yardım etməliyəm ki, gələcəkdə o da mənə yardım etsin. O, yəni, öz mənafeyini güdür, individualizm, şəxsi Bəli, mənafeyini. Bəli, doğrudur. Məktəb rəhbərliyi tərəfindən qoyulan geyim qaydalarına əməl edirəm. Qoy hamı görsün ki, mən necə nümunəvi şagirdəm. Qəbul olunmalıdır. Bəli. İnsan yalnız öz övladına qarşı deyil, bütün insanlara qarşı da rəhimli və yardımsevər olmalıdır. Universal etik prinsipi. Bəli, doğrudur. Müəllimə sizə bir situasiya səsləndirəcəm. Zəhmət olmasa diqqətlə qulaq asın ki, düzgün cavab verə bilərsiniz. Buyurun. Məktəbdə qoyulan qaydalara görə şagirdlər icazəsiz məktəb həyətindən kənara çıxdıqları təqdirdə cəzalandırılacaqlar. Buna görə də yalnız rəhim bu qaydanı heç zaman pozmur. Səlahiyyət və sosial nizam qorumaq. Səlahiyyət və sosial, yəni qanunlara itaət edir və qanun nəzərdə tutulur burada. Bir daha səsləndirin müəllimə. Zəhmət olmasa sona qədər diqqətlə qulaq asın. Məktəbdə qoyulan qaydalara görə şagirdlər icazəsiz məktəb həyətindən kənara çıxdıqları təqdirdə, baxın, icazəsiz deyil. İtaət və cəza da var burada, bəli. İtaət və cəza. Bəli, müəllimə. Doğru cavab itaət və cəzadır. Doğrudur. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Siz sağ olun. Buyurun müəllimə. Təşəkkür edirəm, hörmətli müəllimlər, hər birinizə. Çox sağ olun. Doğrudan da mən hesab edirəm ki, bu çox produktiv
məhsuldar bir canlı yayım oldu. Amma biz 2 həftədən bir belə bir canlı yayımlar təşkil edəcəyik. Sizlərdən xahiş edirəm ki, bir qədər daha səmərəli ola bilməyimiz üçün, yəni mən razıyam, canlı yayım əla keçdi, produktiv keçdi. Amma daha da səmərəli keçə bilməkdən ötürü bir-birinizlə növbələşin. Yəni burada utanmaq, çəkinmək, sıxılmaq, bilirsiniz, bunlar qapalı düşüncə tərzinin məqamlarıdır, nüanslarıdır. Yəni biz burada məqsədli formada fəaliyyət göstərməkdəysə əgər, bizim qarşımızda məqsədlər var. Yararlana bilmək çox önəmlidir. Mən tam səmimi deyirəm ki, mənim həyatımda elə bir proseslər baş verib ki, mən müəllimdən kömək istədiyim zaman, hardasa çəkindiyim anlarda, tutaq ki, mən çəkinmişəm, müəllim başqa bir yoldaşa köməklik göstərir. Mən onu az qavramışam. Amma haqqında məlumatım az olduğu məqamla bağlı müəllimdən kömək istədiyim zaman, müəllim mənə ona istinad etdiyi zaman, mənim fikrim orada daha çox olur, daha çox məlumatlı oluram. Yəni, burada bir müəllimin çəkinim ayda az məlumatım var. O zaman sual-cavabda mən yaxşı iştirak eləməyim, anlayışı varsa, mən hesab edirəm ki, bu yanlış yanaşma. Ona görə də mən növbəti səfərlərdən etibarən hesab edirəm ki, burada köməyindən istifadə edəcəyimiz müəllimlərin sayı burada həddi hesabı olmayacaq. Həm müəllimlər hamısı əl qaldıracaqlar. Mən bunu gözləyirəm sizlərin hər birinizdən. Bizim inşallah ki, belə dərslərimiz baş tutacaq. Yəni, 2 həftədən bir Zoom dərslərimiz baş tutacaq. Daha sonra sizlərə test izahları təqdim olunacaq. Testlər bölüşüləcək, mövzu izahları sizlərə bölüşüləcək. Bir də bir məsələ barəsində qeyd etmək istəyirəm, hörmətli müəllimlər. Bir də bizim ödənişli qruplarımız var. Hansı ki, bu ödənişli qruplarda dərslər həcmi daha çoxdur və burada müəyyən bir proqram əsasında fəaliyyət göstərilir. Bu proqramdakı müəyyən müəllimlərin işə qəbul imtahanına hazırlıq müddətində, sertifikasiyaya hazırlıq müddətində təkrarı, mövzuların ardıcıllığı, testlər və Zoom üzərindən sual-cavab proseslərindən ehtiva olunmaqdadır. Fevral ayının 6-sından etibarən kurikulum üzrə ödənişli fevral qrupuna ilk dərsimiz başlayacaq. Həftədə 3 dəfə olacaq. Bu barədə posterlərimizdə qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Və bu dərslər may ayının 25-nə qədər yekunlaşacaq. Sonra biz bir ay müddətində təkrar prosesi keçəcəyik kurikulum qrupları ilə bağlı. Həftədə 3 dəfə olur. Dərsin video izahları mən tərəfindən, yəni Rəhman Polad tərəfindən verilir. Zoom'da edilən sual-cavablar mən təşkil edirəm. Müəllimlərin mövzu ətrafında sual-cavab edirəm. Test və bütün növ test əməliyyatları üzərində işlər, testlərin izahlarını isə Royalə müəllimə təqdim edir ki, yəni Royalə müəllimənin də testlərindən də inşallah izahlarını sizlər üçün bölüşəcəyik. Yəni, maşallah olsun, bəzi təlimçilər var, bəzi müəllimlər var ki, heç o qədər məlumatsızlar ki, testi izah edirlər. Burada deyir ki, B variantı, inanırsınız ki, bəzən adam fikirləşir ki, bəzən müəllim bəlkə də arxasında cavaba baxıbdır, burada variantı qeyd edir ki, C variantıdır ya B variantıdır. Bunu peşəkar bir təlimçi A-dan Y-yə qədər izah edər. Yəni, qeyd edər ki, bu nə ilə bağlı yanlışdır, bu nə ilə bağlı doğrudur. Royalə müəllimədə test izahları ilə bağlı A-dan Y-yə qədər testlərin hamısını səmərəli formada izah edir. Yəni, bizim kurikulum dərslərimiz yüksək səviyyədə davam etməkdədir. Qeydiyyatdan keçib fevral ayının 6-sından etibarən fevral qrupu ilə davam edə bilərsiniz. Və bu barədə məlumatları qeyd olunan nömrələrlə bağlı ala bilərsiniz. Əlavə suallarınız Rəhman müəllim, üzr istəyirəm. Biraz vaxtımız var. Rəhman müəllim, üzr istəyirəm. Mən sizin qrupunuzdanam. Üzr istəyirəm. Sözə mən başladım bəydən. Üzr istəyirəm. Aysel müəllim, ilk dəfə dərsinizə qatıldım. Müəllimə mənim o qədər xoşuma gəldi. Siz özününküsünüz Rəhman müəllim. Aysel müəllimə mən yanvar qrupundan. Amma xanımın o qədər pozitiv enerji aldım. Sırf pozitivliyə görə girəcəm. Çox sağ olun. Təşəkkür edirəm. Rəhman müəllim. Buyurun müəllim. Rəhman müəllim, məndə 2022-ci ildir kurikulum metodik pedagogika. Yəni o dəyişiklik çoxdur mu orada? Müəllim, siz tarix müəllimiydiniz də. Bəli, bəli. Müəllim, sizdə artıq o kitab eramızdan əvvələ aid kitabdır. Baxın, 2022-ci il artıq istifadə olunmur, müəllim. Artıq biz 2024 və 2025-ci illərin vəsaitlərin testlərini işlə hesab eləmirik.
Yəni indi 2026 çıxıb, vəsait olaraq onu əldə edin, Vaqif müəllim. 2026-cı ilin tayımı vəsaiti kitab evlərinə verilir. Onlardan inşallah əldə edin oxumağa. Test olaraqsa müvəqqəti olaraq biz tayımın testlərindən istifadə edirik. İnşallah yaxın vaxtlarda tayımın testi də çıxacaq. Yəni ən son nəşri 2024-cü ilin tayımın test bankını əldə edin hələ ki. Təzə test bankı çıxana qədər. Amma vəsait olaraq 2026-cı ilin hal-hazırda bir həftəyə yaxındır ki, tayımın testi çıxıb, vəsaiti çıxıb üzrü sayın, bunu əldə edin. Tamam, onun testi də çıxıb da təzə. Tamam, Yox, mən çıxacaq, yaxın vaxtlarda çıxacaq. Oldu müəllim, sağ olun. Amma köhnə testi əldə edə bilərsiniz. Sağ olun müəllim. Sağ olun. Beləliklə, hörmətli əziz müəllimlər, biz inşallah bir də 2 həftədən sonra bu radələrdə, bu saatlarda sizlərlə qarşılaşacağıq. Və o zaman da inşallah ki, posterimizi paylaşım edəcək, hansı mövzuları əhatə edəcək, hansı məqamları əhatə edəcək. Daha hazırlıqlı və yaxud daha çox hazırlıq yox, daha cəsarətli olmağınızı hər birinizdən xahiş edirəm. Əlavə sözünüz yoxdursa, hər birinizə müvəffəqiyyətlər arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, aydın və səlis izahlar idi. Çox sağ olun, çox sadə formalı. Amma çox çətin gəldi mənə. Mənə çox çətin Mənim də gəldi. sual yönətməyi çox gözəl idi. Çünki sırf hədəfə doğru yönəldilən diqqətli olmaq, yəni nəzərdə tutuldu müəllimə. Və müəllim də başa düşülən formada çox aydın və səlis izahlar verdi. Hər iki müəllim də çox sağ olun. Çox razı qaldım.